Salam dostlar, xoş gördük hər birinizi. Epistemolojiya dərslərimiz davam edir. Keçən dərs qətiyyə problemindən danışdıq. Qətiyyə problemlərinə, daha doğrusu qətiyyə nümunələrinə verilən ilk cavaba baxdıq. Yadınızda olsa qeyd etdik ki, qətiyyə nümunələri bir bölgüdə iki hissəyə ayrılır. İnferensial nümunələr və qeyri-inferensial nümunələr. Dedik ki, Getir'in öz məqaləsində qeyd etdiyi iki məşhur örnək, bunlar inferensial nümunələr idi. İnferensial nümunə deyəndə dedik ki, məqsəd nəticə çıxarma üzərində qurulan nümunələrdir. Yəni, bir cümlə başqa bir cümlədən nəticə kimi çıxarılırdı. Tutalım, işə qəbul olunacaq şəxsin cibində 18 kə var cümləsi. Jones işə qəbul olunacaq şəxsdir və Jones'un cibində 18 kə vardır cümləsindən nəticə olaraq çıxırdı. Və yaxud da ya Jones'un Ford markalı maşını var, ya da Brown Boston'dadır. Bu cümlədə Jones'un Ford markalı maşını var cümləsindən nəticə kimi çıxırdı. Və yaxud da Nogot misalında dediyimiz kimi Nogot'un Ferrari markalı maşını var. Müəllim bu cümlədən nəticə olaraq çıxardı ki, ən azı tələbələrindən, sinifdəki tələbələrdən birinin Ferrari markalı maşını var. Və yaxud da iPhone 11 misalında dediyimiz kimi Zeynəbin atası qızının ona iPhone 11 almışam cümləsindən nəticə olaraq çıxarırdı ki, ailə üzvlərimdən biri iPhone 11 alıb. Və s. Fikir versəniz, bütün bu 4 nümunədə bir cümlə o biri cümlədən nəticə olaraq çıxarılırdı. Və qeyd etdik ki, bu ənənəvi nümunələrdə ənənəvi nümunə deyəndə məqsəd Getir'lə başlayan nümunələrdir. Yəni Getir'in məqaləsində toxunduğu nümunələrdir. Hansı ki bu nümunələr iki dənə ön fərz üzərində qurulurdu. Birincisi əsaslandırılmış yanlış inam halı mümkündür. Digəri isə qapanma prinsipi idi. Bu iki ön fərz deməli əsasında qətiyyə nümunələri qurulurdu. Bunların hamısı dedik ki, inferensial nümunələrdir. Bu barədə biz iki dənə fərqli cavaba toxunduq. Bəzi filosoflara görə qapanma prinsipi yanlış olduğuna görə beləliklə inferensial nümunələrin hamısı yanlış çıxırdı, uğursuz sayılırdı. Çünki bu zaman əsaslandırma şərti ödənmirdi və əsaslandırma şərti ödənmədiyinə görə də bilik baş vermirdi. Əgər biz Nogot misalına baxsaq, orada müəllim Nogotun ona saxta bir pravanı göstərməklə inanırdı ki, Nogotun Ferrari markalı maşını var. Sonradan müəllim bu cümlədən nəticə çıxarırdı ki, ən azı sinifdəki tələbələrdən birinin Ferrari markalı maşını var. Bu cümləni, deməli, bu cümləyə müəllim inanırdı, bu inam doğruydu və bunu əsaslandırırdı. Amma əsaslandırılmasını hardan alırdı? Birinci cümlədən, yəni qapanma prinsipi vasitəsilə müəllim birinci cümlədəki əsaslandırmanı sirayət etdirirdi ikinci cümləyə. Yəni, əgər mənim birinci cümləyə əsasım varsa və birinci cümlə ikinci cümlənin nəticə verirsə və mən də bunun fərqindəyəmsə, deməli, mənim ikinci cümləyə də inanmaq üçün əsasım var.
Bu sirayet ettiren şey neydi? Kapama prensibi. Kapama prensibi yanlış olanda da artık bileğin bir şərti ödənmirdi burada. Deməli, müəllimin bu inamı doğru olsa da ama əsaslandırma mümkün olmadığına göre biz bunu bilik sayabilmezdik. Nəinki burada əsaslandırılmış doğru inam var, ama biz bunu bilik saymırıq. Xeyr, belə baş vermir qapama prinsipi inkar olunduğu təqdirdə. Və dedi ki, bunu hər dörd misalın dördünə də tətbiq etmək olar. Bu bir növ yanaşmadır. Dedi ki, bu yanaşma çox da məqbul bir yanaşma deyil. Yəni bir cavab kimi doğru bir cavab deyil. Ən azı iki dəlilə görə. Birinci dəlil budur ki, ümumiyyətlə qapanma prinsipini inkar etmək olmaz. Çünki bu aksiom bir qaydadır. Və ikinci dəlil isə bugün toxunacağımız bir deməli dəlildir ki, no false belief condition şərtində bu məsələyə toxunacağam. Yəni daha dəqiq desəm, bu cavab ancaq və ancaq inferensial nümunələr üçün keçərlidir. Amma getir problemində bizim həm də qeyri-inferensial nümunələrimiz var, örnəklərimiz var. O örnəklərdə artıq qapama prinsipini inkar etməyin heç bir təsiri olmur. Yəni zaten qeyri-inferensial, yəni nəticə qurma üzərində qurulmayan nümunələrdə qapama prinsipinə istinad olunmur. Və istinad olunmadığına görə də biz o prinsipi inkar etsək də, etməsək də heç məsələnin mahiyyətinə heç bir təsir göstərmir. Yəni bu artıq cavab sayılmır. Çünki qeyri-inferensial nümunələrdə biz əsaslandırılmış doğru inamı təsəvvür edə bilirik. Yəni belə bir ssenari qura bilirik ki, orada insanın əsaslandırılmış doğru inamı var, amma buna baxmayaraq biliyə sahib deyil. Bu onu göstərir ki, qapanma prinsipini inkar etmək əslində bir həll yolu deyil, çıxış yolu deyil. Çıxış yolu ola bilməsi üçün mütləq şəkildə qeyd olunmalıdır. Yəni hər iki növ nümunələri özündə ehtiva etməlidir. Yəni qapanma prinsipini inkar etməklə biz həm inferensial nümunələrə cavab verməliyik, həm də qeyri-inferensial nümunələrə. Halbuki qeyri-inferensial nümunələrdə qapama prinsipinə istinad olunmur. Ona görə də qeyri-inferensial nümunələrdə qapanma prinsipinin inkarı heç bir nəticə vermir. Bu cavabdan əlavə bir xüsusi bir cavaba da işarə etdik. O xüsusi cavab New adında bir filosofun cavabı idi. Kimsə sözünün üzərinə dayanırdı. Dedi ki, bu tip cavab sadəcə olaraq inferensial nümunələrin ancaq bir növünə ancaq şamil olmur, amma qalan növlərinə şamil olur. İnferensial nümunələr ya üç formada qurula bilər, ya dizyunktiv formada qurulur, ya konyunktiv formada qurulur, ya da ki sadə cümlə formasında qurulur. Dedi ki, ya ilə qurulanda, dizyunktiv formada qurulsa, bu xüsusi cavab bu formada qurulan nümunələrə cavab verə bilməz. Yəni bu növ nümunələri təkzib edə bilməz. Amma bağlayıcı formada qurulan, yəni və ilə qurulan və yaxud da vəsiz qurulan Nogot misalında olduğu kimi və yaxud da Jones işə qəbul olunacaq şəxsdir və Jones'un cibində 10 sikkə vardır. Bu formada qurulan deməli nümunələrdə Neo'nun cavabı, yəni kimsə ilə bağlı verdiği o kimsə adlı o məşhur iradı keçərlidir və bu göstərir ki, bu növ
inferensial nümunələrdə əslində keçid düzgün baş vermir. Və keçid düzgün baş vermədiyinə görə də, deməli, əsaslandırma şərti ödənmədiyinə görə, deməli, orada əsaslandırmış doğru inama sahib deyilik və beləliklə biliyə də sahib deyilik. Nəinki biz biz əsaslandırılmış doğru inama sahib olduğumuz halda biliyə sahib deyilik. Xeyr. Bu dərsdə mən qeyri-inferensial nümunələrə misal kimi 3 dənə məşhur nümunəyə toxunacağım. Deməli, dayanmış saat misalı, saxta kimlik misalı, bir də iki əkiz qardaş misalı. Birinci misaldan başlayaq. Misaldan öncə yenə də xatırladım ki, qeyri-inferensial nümunələr əslində nəyi göstərməyə çalışır? Qeyri-inferensial nümunələr göstərməyə çalışır ki, birinci növ cavablarda, dedik ki, GTR probleminə 3 növ cavab verilib və bunları biz 3 kateqoriya bölə bilərik. Birinci kateqoriya aid cavablarda dedik ki, bəziləri qapama prinsipini inkar edirdi, bəziləri isə deyirdi ki, burada düzgün nəticə çıxarma baş vermir deyə kimsə neonun kimsə iradında olduğu kimi. Qeyri-inferensial nümunələr bu kimi cavabların uğursuz olduğunu göstərmək üçün irəli sürülüb. Yəni, biz bunlara cavab kimi deyirik ki, baxın, biz sizə elə bir senari təsəvvür edəcəyik ki, quracaq ki, həmin senaridə nə qapanma prinsipinə istinad olunur, nə də nəticə çıxarma deyilən bir şey var. Heç biri yoxdur. Amma buna baxmayaraq, yenə də GTR problemi orada keçərlidir. Və qeyd etdiyim bu 3 dənə nümunə, dayanmış saat, saxta kimlik, yəni şəxsiyyət vəsiqəsi və ya pasport fərqi yoxdur. Və əkiz qardaşlar misalı, bunların hər üçündə də nə qapanma prinsipinə istinad olunur, nə də nəticə çıxarmaya. Yəni, inferensiya deyilən bir şey orada yoxdur. Nəticə çıxarma deyilən şey orada yoxdur. Bir saat təsəvvür edin ki, tutalım müəyyən bir zamanda saat dayanır. Tutalım. Səhər saat 10-da mənim saatim dayanır. Və mənim də bundan xəbərim yoxdur. Kimsə məndən saatı soruşur ki, saat neçədir? Mən deyirəm ki, saat 10-dur. Baxıram saata, görəm ki, saat 10-dur. Fərz edin ki, əslində saat 9-dur. Əslində 9-dur saat, səhər səhərinə saat 9-dur, amma mənim saatim dünəndən saat 10-un üzərində, səhər 10-un üzərində olanda dayanmışdır deyə mən onu yəni 10 kimi görürüm, amma əslində saat 9-dur. Bu zaman mənim saatin 10 olmasına inamım yanlışdır. Və mən saatin 10 olduğunu bilmirəm. Nəyə görə saatin 10 olduğunu bilmirəm? Yəni, burada bilik baş vermir. Çünki burada bilikin şərtləri ödənmir. Bir, burada ən əsas şərt doğruluq şərtidir və həmin şərt burada ödənmir. Hərçəd mən inanıram ki, saat 10-dur və bunu əsaslandırıram, deyirəm, bax, saat baxıram, yəni gözlə görəm, yəni hissi idraka istinad edib, saata baxıram və saat da təbii ki, zamanı göstərən bir alətdir, baxıram və deyirəm, saat 10-dur. Amma halbuki bu inam doğru deyil, nəyə görə? Çünki əslində saat 9-dur. Yəni,
Əsaslandırılmış doğru inam bu 3 dənə şərtdən doğruluq şərti burada ödənmədiyinə görə bilik baş vermir. Amma təsadüfən məndən sadı soruşanda təsadüfən əslində elə saat 10 imiş. Sən demə saat 10 imiş. Və mən saata baxıram, deyirəm saat 10-dur. Düz 10:00. Bu zaman mən saatın 10 olduğuna inanıram və bu deməli saatın olması doğrudur, çünki əslində də saat 10-dur. Və saatın 10 olmasına olan inamımı da, yəni doğru olduğunu isbat etmək üçün də mənim bir əsasım var. Çünki zamanı bildirən şey nədir? Saatdır. Gözdən baxıram, görürəm saat 10-dur, 10:00-dır və deyirəm saat 10-dur. Təsadüfə. Sual burada budur. Fikir verin burada. Mən əsaslandırılmış doğru inama sahibəm. İnanıram, inamım doğrudur və inamımın da doğru olduğunu göstərmək üçün əsaslandırma irəli sürürəm. Saada, yəni istinad edib deyirəm saat 10-dur. Çünki zamanı bildirən vasitə nədir? Saatdır. Burada mən əsaslandırılmış doğru inama sahib olmağıma baxmayaraq mən biliyə sahib deyiləm. Çünki təsadüfən mənim inamım doğru çıxıb. Əgər mən biraz tez və yaxud da biraz gec məndən bu sual soruşulsaydı ki, saat neçədir, mən yanlış cavab verəcəkdim. Talib 9-a 45 dəqiqə qalmış. 10-a 45 dəqiqə qalmış kimsə məndən soruşsaydı, mən deyəcəkdim saat 10-dur və yaxud da 10-15-də 11-ə 15 dəqiqə işləmiş və ya 5 dəqiqə işləmiş, 1 dəqiqə işləmiş kimsə məndən soruşsaydı saat neçədir, mən yenə də 10 deyəcəkdim. Amma təsadüfən düz saat 10-da kimsə məndən soruşur və mən də cavab verirəm və təsadüfən mənim inamım doğru çıxır. Baxın, burada common sense, yəni ümumi dərk, sağlam ağıl dediyimiz şey, sağlam düşüncə dediyimiz şey, burada deyir ki, mən baxmayaraq ki, əsaslandırılmış doğru inama sahibəm, amma buna baxmayaraq mən biliyə sahib deyiləm. Burada fikir verirsək, burada nə qapanma prinsipinə istinad olunur, yəni bu qeyri-inferensial nümunədə, nə də nəticə çıxarma var. Yəni mən saatın 10 olmasına inanmağımı başqa bir cümlədən, başqa bir inamdan nəticə çıxarmamışam. Halbuki qətiyyət nümunələrində, yəni inferensial nümunələrdə mən tutalım Q adında inamımı P adında inamdan nəticə çıxarırdım. O məşhur Nogotun misalında müəllim ən azı sinifdəki tələbələrdən birinin Ferrari markalı maşını var inamını Nogotun Ferrari markalı maşını var cümləsindən nəticə olaraq çıxarırdı. Amma halbuki burada heç bir nəticə çıxarma yoxdur. Yəni, inferensiya dediyimiz şey, nəticə çıxarma deyilən şey bu misalda yoxdur. Bəs beləliklə, birinci cavablarda, yəni birinci kateqoriyaya aid olan cavablarda verdiyimiz o cavablar artıq burada keçərli deyil. Nə qapanma prinsipini inkar etmək bir çıxış yoludur, nə də düzgün nəticə çıxarma baş verməyib deyib tənqid etmək bir fayda verir. Hər iki cavab da burada yetərsizdir və bu nümunəyə cavab vermir. Bəs deməli, biz bir ssenari qura bildik ki, orada biz əsaslandırılmış doğru inama sahib ola-ola biliyə sahib deyilik. Bu birinci nümunə. İkinci nümunəyə baxaq. Çox maraqlı bir nümunədir. Saxta kimlik. Təsəvvür edin ki, Samirin 3 dənə kimliyi var. 3 dənə kimliyi var. 3 dənə kimlikdən biri öz gerçək kimliyidir. Yəni, öz adına olan həqiqi kimlikdir. İkinci kimliyi saxtadır,
Yani başkasının adına da tutalım. Eldar adındadır. Üçüncü kimliği ise saxtadır ama öz adındadır. Yani öz adınadır. Ama yine de saxtadır. İndi ki bu üç halı təsəvvür etdiyi, gəlin baxaq görək hansı vəziyyətdə əsaslandırılmış doğru inam ola bilik, bilik baş vermir. Birinci hal deməli belədir ki, tutalım Samir banka yaxınlaşır, gedir banka gedir, tutalım belə deyək borc almaq deməli borcu var, kredit alır. Bank işçisi bundan kimliyini istəyir ki, təyin etsin ki, bu kimdir. Deməli, birinci halda gəlin belə təsəvvür edək ki, Samir bank işçisinə öz həqiqi kimliyini təqdim edir. Bank işçisi əlinə alır, baxır və deməli, burada inanır. İnanır ki, bu kimliyin sahibi kimdir? Samirdir. İnanır kimliyin sahibi kimdir? Samirdir və gerçəkdən də kimliyin sahibi Samirdir. Və üçüncü olaraq bu inamının doğru olmasını əsaslandırmaq üçün də nəyir? Kimliyə istinad edir. Yəni, çünki kimlik adətən insanların şəxsiyyət vəsiqəsi insanların kimliyini kim olmasını təyin etmək üçün bir bilik kaynağıdır. Yəni biz insanların kimliyini təyin edəndə onların şəxsiyyət vəsiqəsinə istinad edir ki, adı, soyadı, nə bilim, doğum tarixi və s. Bütün detallar həmin vəsiqədə olur və adətən də bilik kaynağı kimi istinad olunan şey şəxsiyyət vəsiqəsidir. Burada deməli, bank işçisi əsaslandırılmış doğru inama sahibdir və burada bilir. Yəni, bu halda yəni, bank işçisi bilir ki, bu kimliyin sahibi Samirdir. Yəni, artıq Samirin kim olmasını bilir. Burada bir xüsusi bir problem baş vermir. Yəni, bank işçisinin bu haldakı əsaslandırılmış doğru inamı bilik sayılır. İkinci hala baxaq. İkinci halda Samir bank işçisinə saxta şəxsiyyət vəsiqəsi təqdim edir. Eldar adında ki, saxta kimliyini verir. Burada nə edir? Yenə bank işçisi deməli, şəxsiyyət vəsiqəsinə baxır, inanır ki, qarşısındakı şəxs Eldardır və istinad edir bu kimliyə, yəni bu şəxsiyyət vəsiqəsinə. Halbuki, əslində o Eldar deyil, o Samirdir. Burada bank işçisi Samirin gerçək kimliyini bilmir. Nəyə görə bilmir? Çünki biliyin şərtləri ödənmir. Hansı şərti ödənmir? Burada doğruluq şərti. Çünki gerçəkdən də bank işçisinin qarşısındakı şəxs Eldar deyil, Samirdir. Halbuki bank işçisi elə zənn edir ki, qarşısındakı şəxs Eldardır. Amma halbuki gerçəkdən Eldar deyil, Samirdir. Deməli, burada nə baş verir? Burada əsaslandırılmış yanlış inam baş verir. Və təbii ki, əsaslandırılmış yanlış inam da bilik sayılmır. Bəs belə işte burada da bank işçisi biliyə sahib deyil. Amma birinci deməli, haldakı nümunədə, yəni Samir gerçək kimliyini, gerçək şəxsiyyət vəsiqəsini verəndə bank işçisi
bu şəxsiyyət vəsiqəsinin gerçək kimliyini bilir. Amma burada bilmir. Orada əsaslandırılmış doğru inam bilik doğurur. Çünki hər üç şərti ödənilir və bilik sayılır. Amma burada bir şərt ödənmədiyinə görə bilik sayılmır. Bu iki halda heç bir problem yoxdur. Hamı qəbul edir. Yəni bu fəlsəfi olaraq birincində bilik baş verir, ikinci halda isə bilik baş vermir. Problemli olan üçüncü haldır. Yəni, Samir banka girəndə şəxsiyyət vəsiqəsi, saxta şəxsiyyət vəsiqəsini uzadır. Hərçənd bu şəxsiyyət vəsiqəsi öz adınadır. Yəni, üzərində bütün adı, detalları, hər şey yerindədir. Amma kimliyin özü saxtadır. Saxta bir kimlikdir. Saxta bir şəxsiyyət vəsiqəsidir. Bu zaman yenə də bank işçisinin inamı doğru çıxır. Çünki get-get çəkdəndə qarşısında dayanan şəxs Samirdir. Hərçənd kimliyin də üzərində Samir yazılıb. Amma kimlik saxtadır. Və bunu əsaslandırır, yəni kimliyə baxır. Belə dediyimiz kimi insanların şəxsiyyətini təyin etmək üçün istinad olunan qaynaq şəxsiyyət vəsiqəsidir. Buna istinad edir və inanır ki, qarşısındakı şəxs Samirdir və bunun inamı da doğru çıxır və bu inamının doğru olmasını göstərmək üçün də əsası var. Kimliyə istinad edir. Fikir verin, burada bank işçisi əsaslandırılmış doğru inama sahib olsa da common sense-ə görə, yəni ümumi dərkə görə, sağlam düşüncəyə görə əslində bank işçisi biliyə sahib deyil, əslində bilmir. Yəni, qarşısındakı şəxsin kimliyini bilmir. Nəyə görə? Çünki təsadüfən bunun inamı doğru çıxıb. Yəni, əgər Samir banka yaxınlaşanda gerçək şəxsiyyət vəsiqəsinin əvəzinə bunu versə idi, yenə də bunun inamı təsadüfən çıxacaqdı. Yəni, mümkündür ki, Eldarın adını olan, üzərində Eldar adı yazılan kimliyini versin. Yəni, təsadüfən doğru çıxmaq bu deməkdir. Yəni, təsadüfən bu kimlik verdi. Amma əgər o başqa kimlik versəydi, yəni, gerçəyi yox, məhz Eldarın adını olan şəxsiyyət vəsiqəsini versəydi, bu zaman onun inamı yanlış çıxacaqdır. Amma təsadüfən saxta kimliyini verir və o saxta kimlik də öz adınadır ki, bilin hər üç şərti ödənsin. Amma bilin hər üç şərti ödənməsinə baxmayaraq, yenə də bu bilik sayılmır. Çünki bunun inamı, çünki bank işçisinin inamı təsadüfən doğru çıxır. Fikir verin, burada da hər üç halda olduğu kimi nə qapanma prinsipinə istinad olunur, nə də nəticə çıxarma deyilən bir şey var. Yəni, bank işçisi qarşısındakı şəxsin Samir olduğuna inanır və bunu əsaslandırır. Bu inamı başqa bir inamdan nəticə kimi çıxarılmır. Elə birbaşa elə şəxsiyyət vəsiqəsinə istinad edir və inanır və inamı da əslində də doğrudur və bu inamın doğru olduğunu göstərmək üçün də əsasa sahibdir. Əsas da dediyimiz nədir? Bu kontekstdə əsas dediyimiz şey şəxsiyyət vəsiqəsidir. Çünki insanların kimliyini təyin etmək üçün istinad olunan qaynaq şəxsiyyət vəsiqəsidir. Demək, bu misalda da biz gördük ki, nə qapanma prinsipinə istinad olundu, nə də nəticə çıxarılmaya. Buna baxmayaraq, yenə də qitir problemi öz qüvvəsində qaldı. Yəni, biz elə bir ssenari qura bildik ki, bu ssenaridə sanılmış doğru ilə baş verdiyi halda bilik baş vermir. Üçüncü nümunə isə ikiz qardaşlar nümunəsidir. Bu, digər iki nümunəyə baxanda daha dəqiq bir nümunə sayılır. Təsəvvür edin ki, Eldar
bankda işləyir. Eldar bankda işləyir. Samir də həmin bankda işləyir. Samir də həmin bankda işləyir. Və Samirin ikiz bir qardaşı var. Eyni ilə Samirə oxşayan, eyni ilə Samirə oxşayan ikinci bir qardaşı var. Yəni əkiz qardaşı var. Bunun adı nədir? Bunun da adı deyək, şərti olaraq deyək, Həsən deyək. Samir xəstələndiyi zamanlar Samirin yerinə əkiz qardaşı Həsən işə çıxardı. Təsəvvür edin ki, keçən ay Samir xəstələnir və bütün ay boyu axırıncı gün istisna olmaqla, tutalım, bir ay boyunca bu xəstədir, Samir xəstədir, evdə yatır və bir ay boyunca onun yerinə qardaşı işə çıxır, Həsən işə çıxır. O sonuncu gündən başqa, tutalım 29 gün çıxır, 30-cu günü artıq Samir sağaldığına görə 30-cu gün özü işə çıxır. Burada iki vəziyyəti siz bir-birinə ayırın. Gəlin birinci belə bir vəziyyətə nəzər salaq. Təsəvvür edin ki, o 29 gündə ki, Samir xəstə yatağında yatıb, qardaşı Həsən onun tərəfindən işə çıxır. Halbuki oranın rəsmi işçisi deyil. Oranın rəsmi işçisi Samirdir. Sadəcə qardaşı onun yerinə çıxır və heç kimin də bundan xəbəri yoxdur. Yəni, fərzə görə Eldarın Həsənin Samirin Həsən adlı əkiz qardaşının olmasından xəbəri yoxdur. Bu nüansa diqqət edin. Yəni, Eldar bilmir ki, Samirin əkiz bir qardaşı var. Birinci vəziyyət belədir, deməli. Bir ay boyunca, yəni axırıncı gün çıxmaq şərti ilə, bir ay boyunca Həsən hər gün işə gəlir və Eldar da bunu görür. Və elə güman edir ki, Samiri görür. Amma əslində gördüyü şəxs Samir deyil. Yəni, bu vəziyyətdə Eldar inanır ki, qarşısındakı şəxs, yəni işə gəlib gedən şəxs Samirdir. Və bunu da əsaslandırır. Nə ilə əsaslandırır? Görür, gözlə görür. Yəni, eyni ilə Samirdir. Yəni, bütün bədən quruluşu, üz cizgiləri, danışığı, xasiyyəti və s. Hər bir şey eyni ilə Samirdir. Amma əslində Samir deyil. Samirin əkiz qardaşıdır. Bəs bu situasiyada, bu vəziyyətdə Eldarın əsaslandırılmış yanlış inamı var. Və beləliklə biliyə sahib deyil. Yəni, deməli, Eldar qarşısındakı şəxsin Samir olduğunu bilmir. Hərçənd elə güman edir ki, Samirdir. Amma Samir olduğunu bilmir. Nəyə görə bilmir? Çünki burada biliyin əsas şərti olan, yəni doğruluq şərti ödənmir. Hərçənd Eldar inanır ki, qarşısındakı şəxs Samirdir və onun əsası da budur ki, yəni gözlə görür. Çünki yəni, insanları yəni, kimliyini təyin edəndə, istinad etdiyimiz şeylərdən biri də göz təcrübəsidir, yəni görmə təcrübəsidir. Yəni, mən baxıram, görürəm bu şəxsi ki, bu edildə Samirdir. Amma sən demə Samir deyil. Əkiz qardaşıdır. Bəs deməli, burada əsaslandırılmış yanlış inama sahib deyildir. Hərçənd elə güman edir ki, qarşısındakı şəxs Samirdir. Bəs deməli, Eldarın bu situasiyada biliyi yoxdur. Yəni, qarşısındakı şəxsin Samir olması ilə bağlı biliyi yoxdur. Yəni, Samir olmasını bilmir. İndi isə gəlin ikinci bir vəziyyət, ikinci bir
situasiya təsəvvür edək. Bu ikinci situasiyada təsadüfən, belə fərz edin ki, Eldar elə axırıncı gün Samiri görür və fərzimizə görə də 29 gün qardaşı işə çıxdı, Həsən o 30-cu gün isə sağaldığına görə artıq özü işə çıxır. Nəyir? Eldar Samiri görür, inanır ki, bu yəni qarşısındakı şəxs Samirdir, Samir olduğuna inanır və bunun inamı doğrudur, çünki gerçəkdən də qarşısındakı şəxs Samirdir və bunun inamının doğruluğunu da nə ilə çeliyir, belə deyək, göstərir. Təbii ki, əsaslandırma ilə, yəni gözlə, yəni görür, nə danışır, gedir salam verir, danışır. Yəni bilir ki, bu qarşısındakı şəxs Samirdir. Fikir verin, burada Eldar əsaslandırılmış doğru inama sahib olsa da, amma biliyə sahib deyil. Yenə də Eldar qarşısındakı şəxsin Samir olduğunu bilmir. Hər çənd əsaslandırılmış doğru inama sahibdir. İnanır, inamı doğrudur və inamının doğru olmasını göstərmək üçün də əsası var. Hər üç şərt baş versə də burada, yəni əsaslandırılması var, inamı doğrudur, hər şey yerindədir. Amma buna baxmayaraq, yenə də Eldar qarşısında şəxsin Samir olduğunu bilmir. Nəyə görə bilmir? Çünki inamı təsadüfən doğru çıxır. Əgər Eldar 29-cu gün yox, tutalım, 2-ci gün, 3-cü gün, 4-cü gün, ta 29-cu günə qədər əgər Samiri o həmin şəxsi görsəydi, deyirdi ki, Samirdir. Təsadüfən 30-cu gün Samiri görüb və bunun inamı doğru çıxıb. Əgər o 30-cu gün yox, 29-cu gün görsəydi bunu və yaxud da 27 və yaxud da 3, 4, 1 bu 29 gün ərzində görsəydi, deyəcəkdir ki, Samirdir. Amma halbuki Samir olmayacaqdı o. Çünki inamı yanlış çıxacaqdı o vaxt. Çünki doğruluq şərti ödəməyəcəkdi. Çünki qarşısındakı şəxs Samir deyil, qardaşı Həsəndir. Onun əkiz qardaşıdır, özü deyil. Bəs deməli, fikir versəz, burada da nə qapanma prinsipinə istinad olundu, yəni qarşımdakı şəxsin, yəni Eldarın qarşısındakı şəxsin Samir olmasını bilməsi və buna inanması heç bir digər inanan nəticə kimi çıxarılmır. Albucu qetid nümunələrində nəticə kimi çıxarılır və yaxud da qapanma prinsipinə istinad olunmur. Amma buna baxmayaraq, yenə də biz belə bir senari qura bildik ki, bu senaridə əsaslandırılmış doğru inam ola-ola ilk baş vermir. Bu, üç dənə məşhur nümunə idi və buna bənzər çoxlu nümunələr var. Bu, sadəcə nümunə kimi qeyd olunan, onlarla nümunədən sadəcə üç növüdür. Və bu nümunələr ona görə qeyd olunur ki, biz elə güman etməyək ki, qetir problemi ancaq və ancaq inferensial nümunələr üçün keçərlidir. Halbuki qetir problemi həm inferensial nümunələr üçün keçərli sayılır, həm də qeyri inferensial nümunələr üçün. Və biz bunları çözmək istəsək, həll etmək istəsək, həm inferensial nümunələri, həm də qeyri inferensial nümunələri, bizim həll yolumuz elə bir həll yolu olmalıdır ki, hər iki növ nümunəyə cavab verməlidir. Nəinki ancaq bir növə cavab verməlidir. Qapanma prinsipinin inkarı və yaxud da düzgün nəticə çıxarmamanın olmaması Newton-un cavabında olduğu kimi. Bunlar ancaq inferensial nümunələr üçün keçərlidir. Halbuki bizim hər yolumuz hər iki növü özündə ehtiva etməlidir. Gələn dərsdə mən bu növ cavablara toxunmağa çalışacağım ki, bəzi filosoflar çalışıblar elə cavab versinlər ki, hər iki növ cavabı özündə ehtiva edə bilsin. Yəni, hər iki növ
nümunələrə cavab kimi irəli sürmək mümkün olsun. Bu qədər dostlar. Diqqətiniz üçün minnətdaram. Çox sağ olun.